وعليكم السلام ورحمة الله وبركاته. سؤال بلاد الكير رسول الله صلى الله عليه وسلم ve kimisi vəsilə tutaraq dua etmək olar mı? Cavab odur ki, nə Peyğəmbər sallallahu aleyhi ve sellemi və yaxud da ya əhl-i beytdən kimisə və yaxud da hər hansı bir salihi və yaxud da hər hansı bir övliyanı dua edərkən insan özünə vəsilə tutması və yaxud da üzü suyu hürmətini istəməsi düzgün deyil, bu bidətdir. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem bunu əsla özü etməyib, nə də Peyğəmbər sallallahu aleyhi ve sellem xəlifələrindən kimsə bunu etməyib, nəinki xəlifələr, hətta sahabələrdən, tabiyinlərdən kimsə bu şeyi etməyib. Bu, sonradan bəzi bidət firqələrindən ortaya çıxmış yenilikdir. Allah Azə və Cəllə Quran-ı Kerimdə buyurur, وَإِذَا سَأَلَكَ عِبَادِي عَنِّي فَإِنِّي قَرِيبُ اُجِيبُ دَعْوَةَ الدَّاعِ اِذَا دَعَنْ Qullarım səndən mənim barəmdə sorusu, de ki, mən onlara yaxınam, onların dualarını qəbul edirəm. Və müsəlmana da lazım olan budur. Ki, birbaşa Allah Azə və Cəllədən istəsin və dinə yenilik əsla gətirməsin. Və din ən xeyirli olan dinə uyğun olandır. Allahu aləm. İxlasla.com saytı tərəfindən təqdim olundu.